Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Grant Agro In Vitro Məhdud Məsuliyyətli Cəmiyyətinin müəssisəsinin fəaliyyəti ilə tanış olublar və Azbada Məhdud Məsuliyyətli Cəmiyyətinin Badam Emalı Zavodunun açılışında iştirak ediblər. İqtisadiyyat Naziri Mikail Cabarov və Grant Agro In Vitro MMC-nin icraçı direktoru Talih Zeynalov dövlətimizin başçısına və birinci xanıma müəssisənin fəaliyyəti barədə məlumat veriblər. Qeyd edək ki, 2017-ci ildə fəaliyyətə başlayan MMC məhsuldar meyvə və digər bitki tinqiləri yetişdirməklə məşğuldur. In vitro layihəsinə yatırılan investisiyanın ümumi məbləği 21 milyon manatdır. Qeyd olunub ki, istixanalar müasir damcı üsulu ilə və sisləmə sistemi ilə suvarılır. Müəssisənin beynəlxalq standartlara tam cavab verən laboratoriyası isə ən müasir texnologiyalarla təchiz olunub. İnkubasiya otaqlarının geniş tutumlu olması sayəsində laboratoriya il ərzində 4 milyon ədəd müxtəlif cins və sort yetişdirmə imkanına malikdir. Müəssisədə 84 nəfər daimi işlə təmin olunub. Sonda dövlətimizin başçısı İlham Əliyev zavodu işə salıb.